Milli Məclisin deputatı Fazil Mustafa Bakıda yaşadığı evinin qarşısında güllələnib. Evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə bir neçə dəfə atəş açılıb, o iki güllə yarası alıb. Rəsmiləri, millət vəkilləri, ümumiyyətlə tanıyanlar hamı buradadır və hamımız təbii ki, bu məsələdə çox ciddi şəkildə tanıyırıq. Bu dəhşətli bir silahlı hücumdur, bu dəhşətli bir cinayətdir və biz əminik ki, bütün hüquq mühafizə orqanları buradadır və inanırıq ki, çox qısa zamanda dövlətimiz bu çirkin silahlı hücuma onu sifariş edənləri, törədənləri hamısına layiqli cavab tapılacaq.